Qorxursan olasan şair qadını, şeirlə bəzəyər gözəl adını. Xəyanət eyləsən, bax o zamanda, nifrətim yazacaq sənə yazını. Hüsnünü bəzərəm şeirlə sözlə, ölüncə sevərəm ürəklə gözlə. Xoşdur ömür boyu gözlərəm səni, bir kəlmə söyləsən gələcəm gözlə. Gözləyə gözləyə xəyala dalıb, şeirlər yazaram yadıma salıb. Hər şeydən uzaqam, silib atmışam, bir tək sənin adın qəlbimdə qalıb. Adını qəlbimdən silə bilmərəm, demə ki gedirəm, gələ bilmərəm. Yoxluğun ölümdür, özün bilirsən, amma ki bağışla, ölə bilmərəm. Mən ölüb gedəcəm, necə olacaq? Düşəcəm yadına, gözün dolacaq. Peşmanlıq hissləri boğacaq səni, bax onda gündüzün gecə olacaq. Baş daşımı öpüb qoparma şübən, dəli deyər sənə həl gəlib gedən. Deyərlər nə fayda, ağlama belə, deyərsən nə edim, Ömər də ölən. O məni çox sevdi, sevə bilmədim, sevgisinə cavab verə bilmədim. Öldü həsrətimdən cavan yaşında, yetişib onunla ölə bilmədim.